Azərbaycanda koronavirus infeksiyasına 339 yeni yoluxma faktı qeydə alınıb. 1170 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxmış 12 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 331040 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 317609 nəfər müalicə olunaraq sağalıb. 4814 nəfər vəfat edib. Aktiv xəstə sayı 8617 nəfərdir. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu restoranlarda pulsuz yiyen sənət adamlarını tənqid edib. Birə-bir verilişində qonaq olan musiqiçi onların yerinə utandığını deyib. Havayı yemək xoşlamıram. Sənət dostlarımız var ki, restorana gedir, videoya çəkir, havayı yiyir. Bu adam kartofu, ərzağı pulla alır. Cibindən pul verir. Müştəriyə güzəşt edilməlidir, havayı yeyilməməlidir. Bir-iki uzağı üç dəfə olar. Amma hər dəfə olmaz, deyə o bildirir.